WorldSkills Asia 2021 bacarıq yarışlarında Azərbaycanı kiber təhlükəsizlik istiqaməti üzrə təmsil edəcək şəxslərin seçim turu keçirilib. İki hissədən ibarət olan seçim mərhələsi 4 saat davam edib və namizədlər 3 istiqamət üzrə tapşırıqları yerinə yetirib. Ən yaxşı nəticə göstərən şəxs 28-31 iyul tarixlərində WorldSkills Asia tərəfindən təşkil ediləcək kiber təhlükəsizlik yarışında Azərbaycanı təmsil etmək hüququ əldə edəcək. Onlayn formatda təşkil ediləcək yarışlara 26 müxtəlif ölkə təmsilçisi qatılacaq. WorldSkills International təşkilatının qarşısına qoyduğu əsas məqsədlərdən biri də 2030-cu ilin sonuna qədər dünyada 100 milyona yaxın gəncin yeni peşələrə yiyələnməsinə nail olmaqdır. Azərbaycan WorldSkills təşkilatının ən yeni üzvlərindən biridir və biz ilk dəfə olaraq 2021-ci ildə Azərbaycanda WorldSkills bayrağı altında yarışlar keçirməyə başlamışıq və ilk il olmağına baxmayaraq biz artıq 400-dən çox azərbaycanlı bizim gənclər bu yarışlarda iştirak ediblər.